Bəlkə də bunu sən də yaşamısan. Hər hansı bir ortamda, məsələn, iş görəndə, dostlarla görüşəndə, kitab oxuyanda, dərslərini oxuyanda ağlına müxtəlif ssenarilər gəlir. Məsələn, bu ssenarilərdə sən hər hansı bir hədəfə çatmış ola bilərsən ya da hər hansı bir səhnədə çıxış edə bilərsən, ola bilər ki, mahnı oxuya bilərsən, dostlarınla görüşə bilərsən və dostlarını çətin bir vəziyyətdən qurtara bilərsən. Bax, həmin durumun adı daydreaming adlanır. Yəni, hər hansı bir işin ortasında və yaxud boş vaxtın olanda sən sadəcə beynini müxtəlif ssenarilərlə doldurursan. Bu ssenarilərin bir cəhəti var ki, burada həmişə sən daha yaxşı rolda olursan. Yəni, hər kəs sənə heyrandır, hər kəs səni sevir, hər kəs səni istəyir, hamının sənə ehtiyacı var. Ola bilər ki, məktəbinizi əli silahlı insanlar basıb və sən məktəbinizi xilas edirsən və bu kimi şeylər. Buna daydreaming deyirlər, amma biz buna xəyal qurmaq da deyə bilərik. Yaxşı, deyə bilərsiniz ki, biz niyə bundan bu kanalda bəhs edirik? Çünki həmin durumun bir problemə çevrilmə nöqtəsi var və əgər problemə çevrilsə, bizim planlarımıza, hədəflərimizə çatmamıza və məhsullarımıza çox pis təsir edir. Elə isə gəlin baxaq görə bu daydreaming nədir və bundan necə xilas olmaq olar. Deməli, bir neçə müddət bundan əvvələ qədər bu elə də böyük bir problem deyildi. Əslində, heç problem də deyildi, çünki insanlar bunun normal bir şey olduğunu düşünürdülər. Yəni, mən boş oturmuşam, boş vaxtım var və istəyirəm ki, ağlıma müxtəlif fikirlər gəlsin, müxtəlif şeylər xəyal edeyim, yəni təsəvvürümü genişləndirim. Amma sonradan alimlər bu haqda araşdırma edəndən sonra baxdılar ki, bu daydreamingi çox uzun müddət edən insanlar var. Hətta günlərin 8 saatını buna ayıra bilən insanlar var və bu artıq çox böyük bir problem səviyyəsinə gəlib. Burada belə bir məsələ var ki, biz xəyalımızı istədiyimiz qədər genişləndirə bilərik. Yəni məqsədimizi vizuallaşdıra bilərik. Məsələn, gələcəkdə almaq istədiyiniz evi düşünə bilərsiniz və yaxud satmaq istədiyiniz nöqtəni düşünə bilərsiniz. Almaq istədiyiniz maşını, görüşmək istədiyiniz insanları və dostlarınızı düşünə bilərsiniz, amma bunu davamlı şəkildə eləmək və gündəlik bir neçə saatınızı, hətta 3-4 saatınızı, 5 saatınızı buna ayırmaq artıq bizə böyük bir problem yarada bilər. Bu halda nə baş verir? Bu halda biz həmin xəyalları quranda beynimiz həmin işlərin artıq görülmüş olduğunu fikirləşir və buna görə də dopamin ifraz edir. Və daha sonra fikirləşir ki, əgər mən heç özümü yormadan və enerji sərf eləmədən bu dopaminin miqdarını çata bilirəmsə, yəni bu həzzi ala bilirəmsə, niyə də özümü yorum, bu xəyallara çatım, ondan sonra dopamin alım. Yəni ən rahatı elə oturub həmin xəyalları fikirləşmək, həmin xəyalları qurmaq və həmin şeylərə xəyalında çatdığını düşünməkdir və beynimizdə təbii ki, sağ qalmaq üzrənə qurulduğuna görə maksimum şəkildə enerjini az xərcləməyə çalışır və ona görə də düşünür ki, artıq hər hansı bir işi görmək üçün, hər hansı bir xəyala çatmaq üçün onu eləməyə ehtiyac yoxdur, yəni hava yerdə enerji sərf etməyə ehtiyac yoxdur. Mən sadəcə həmin enerjini düşünməyə sərf eləsəm və nə qədər detallı bu xəyalları qursam, onu da mən daha çox həzz alacağam. Amma bildiyiniz kimi, təbii ki, bu elə də məntiqli bir qərar deyil, çünki nəticədə biz əgər həmin şeyləri ancaq düşünsək və hərəkətə keçməsək, günün sonunda heç bir şey dəyişmir. Yəni, xəyaldan oyandığımızda artıq real dünyaya qayıtmış oluruq və görürük ki, heç bir şey əldə eləməmişik. Bu, bizə nədə problem yarada bilər? Məsələn, ola bilər ki, tələbəsiniz və imtihanlara hazırlaşırsınız. İmtihana hazırlaşanda oturursunuz kitab başına, kompüter başına, başlayırsınız oxumağa, yazmağa, amma bir müddətdən sonra baxırsınız ki, ağlınızda heç nə qalmayıb və beyniniz tamam fərqli fikirlərdədir. Ya da dostlarımızla görüşəndə, tanıdığımız biri ilə görüşəndə ya da ailə içində olanda insanlar bir şeylər danışır, ətrafda qaynayırlar, qarışırlar, ünsiyyət qururlar və siz tamam fərqli dünyadasınız. Siz öz beyninizdə başqa şeylər fikirləşirsiniz və tamamilə anın içindən uzaqlaşmış olursunuz. Bu halda heç bir şeydən həzz almaq mümkün deyil. Bu halda sevdiyiniz filmləri izləsəniz belə, sevdiyiniz kitabları oxusanız belə, sevdiyiniz insanlarla görüşüb danışsanız belə heç bir həzz almayacaqsınız. Sadəcə həmin anda sizin qurduğunuz xəyallar nədirsə ondan həzz alacaqsınız. İşin bir də bu tərəfi var ki, əgər davamlı şəkildə belə şeylər eləyən birisinizsə, sizin insanlarla ünsiyyətinizdə, ailənizlə, dostlarınızla, sevdiyinizlə ünsiyyətinizdə çox böyük problemlər yarana bilər. Çünki onlar görəcəklər ki, artıq siz onları dinləmirsiniz. Yəni onlar orada bir şey danışır, bir problem danışır ola bilər ki, və sizin fikriniz başqa yerdədir, ağlınız başqa yerdədir. Ona görə də bu problem nəinki produktiv cəhətdən, yəni bizim öz şəxsi inkişaf cəhətimizdən problem yaradır, eləcə də digər insanların qəlbini qırır və digər insanlarla aramızdakı münasibətləri pozur. Ümumiyyətlə, daydreamingin nə olduğunu bildiniz. Daydreaming sadəcə xəyal qurmaqdır, amma bu xəyalları daha detallı və daha uzun müddətə qurmaqdır. Yəni, hər hansı bir işin qarşısına oturanda və bir işi görməyə fokuslandığınızda, əgər sizin beyniniz yayınırsa, fikriniz fərqli şeylər düşünürsə və artıq başqa xəyallar qurursunuzsa, deməli, artıq daydreaming edirsiniz. Bunun çox qısa müddətdə olması problem deyil. Yəni 2-3 dəqiqəlik, 4-5 dəqiqəlik hər hansı bir şey düşünmək olar. Təbii ki, hər birimizin fikri yayınır, amma bunu davamlı eləmək, davamlı şəkildə fərqli şeylər düşünmək, xəyallarda yaşamaq təbii ki, dediyim kimi hər zəhətdən bizə zərərlidir. Ona görə də bu problemi tezliklə həll etmək lazımdır. Xüsusilə də əgər özünüzə dəyər verən və özünüzü inkişaf etdirməyə çalışan və hədəflərə çatmaq istəyən birisinizsə, ki, əgər elə biri olmasanız zaten bu kanalları və bu videoları izləməlisiniz. Əgər elə birisinizsə, bu problemi tezliklə həll etmək lazımdır. Yaxşı, bu deyil
daydreaming problemini necə həll edə bilərik, necə anda qalmağı, bir işə fokuslanmağı bacara bilərik, eyni gələn bundan bəhs edəyim. Deməli, bu problemi həll etmək üçün bizə nə lazımdır? İlk növbədə bizim düşüncələrimizi yayınmağı qoymayan bir sistem lazımdır. Bunu da meditasiya və yaxud namaz qılmaq ya da ibadət eləmək vasitəsilə eləmək olar. Məsələn, tutaq ki, siz meditasiya edirsiniz və buna mindfulness meditasiyası deyilir. Yəni, hər hansı bir vəziyyətdə, sakit bir otaqda ola bilər və yaxud bir yerdə ola bilər. Heç bir səsin, heç bir əlavə sizi yayındıracaq şeyin olmaması şərti ilə bir neçə müddət oturmağa, uzanmağa çalışın. 3-5 dəqiqə ərzində bu istənilən müddət davam edə bilər və tamamilə səssiz, heç bir şey düşünməməyə çalışırıq. Təbii ki, ağzımıza fərqli fikirlər gələcək. Məsələn, oturduğumuz halda düşünəcəyik ki, görən neçə dəqiqə oldu və yaxud bayaq mən nə izləmişdim, görən nə yiyəcəm, sabah nə ola bilər, falan şey nə olacaq və bu kimi şeylər, düşüncələr ağlınıza gələcək və bunu hiss etdiyiniz anda fikrinizi fərqli bir şeyə yönləndirməlisiniz. Məsələn, mən belə bu cür halda oturmuşam. Bu prosesi həyata keçirəndə belə fikrim fərqli şeylərə yayındı. Yəni, bundan qaçmam mümkün deyil. Onun üçün də ən yaxşısı hər hansı bir şeyi nöqtə olaraq, yəni hədəf olaraq seçib ona fokuslanmaqdır. Məsələn, mən bayaq eləyəndə öz nəfəsimə fokuslanırdım və nəfəs almağımı duymağa, hiss eləməyə çalışırdım. Ya da siz belə bu cür oturanda və yaxud dayananda əlinizin, qolunuzun, bədəninizin hər hansı bir yerə toxunmasını, hiss eləməsini nöqtə, yəni fokus olaraq ala bilərsiniz və hər hansı bir anda, hər hansı bir saniyədə hiss etdiniz ki, beyniniz fərqli bir şey yayındı və fikriniz yayındı, onda yenidən fikrinizi toplayın və həmin şeyə fokuslanmağa çalışın. Mən indi eyni şeyi yoxlayacağım bayaq kimi. Məsələn, mən bunu elədiyim bir neçə saniyə ərzində mənim fikrim yayındı. Mən ilk növbədə nəfəsimə fokuslanmışdım. Bir neçə saniyə sonra fikrim ona yayındı ki, görürsən kamerada necə görünürəm. Yəni, bunu dayandırmaq mümkün deyil. Təbii ki, fikriniz yayınacaq və artıq o bir müddət sonra fokuslandığınız şeydən ayrılacaqsınız və onu hiss etdiyiniz anda yenidən başa qayıtmağa çalışın. Yenidən qırılacaq, yenidən başa qayıdın, yenidən qırılacaq, yenidən başa qayıdın. Artıq bir neçə müddət sonra görəcəksiniz ki, hər hansı bir şeyə bir neçə dəqiqə, 5 dəqiqə, 10 dəqiqə fokuslana bilirsiniz. Və bu da tamamilə sizə onu öyrədəcək ki, hər hansı bir iş görəndə, məsələn, kitab oxuyanda, dərs yazanda, bir şey eləyəndə, iş başına oturanda, fikriniz yayılanda onu tez hiss edəcəksiniz, tez görəcəksiniz və bunu həmən düzəldə biləcəksiniz. Ya da başqa cür eləmək olar, məsələn, pəncərə qarşısında oturub gördüyünüz bir şeyə, ağaca, günəşə, fərqli şeylərə fokuslana bilərsiniz. Bunu niyə belə təbii şeylərə yönləndirirəm? Yəni nəfəsimə, günəşə, aya, işığa falan. Çünki əgər mən oturub məsələn fikrimi kompüterə yönləndirməyə çalışsam, kompüterə baxdığım anda zaten mənim ağlıma milyonlara fikir gəlir. Kompüterdəki bildirişlər, maillər, görəcəyim işlər falan gəlir. Ona görə də tamamilə sadə və təmiz şeylərə fokuslanmaq lazımdır. Beləcə dediyim kimi gün ərzində bir neçə dəqiqə, 3 dəqiqə, 4 dəqiqə, 5 dəqiqə bacara bilirsinizsə 15-20 dəqiqə mindfulness meditasiyası edərək öz fokusunuzu geri qaytarmaq mümkündür və bu daydreaming problemini həll etmək mümkündür. Təbii ki, xəyal qurmaq, məqsədinizi vizuallaşdırmaq hər kəsə lazımdır, amma xəyal dünyasında yaşamadığımıza görə etdiyiniz xəyalları gerçəkləşdirmək üçün də hərəkət etmək lazımdır. Elə isə bu tərz faydalı videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.